Salam, salam hörmətli əzib tələbələr. Bugünkü təcrübə məşğələmizin mövzusu dəri və dəraltı toxumanın irinli iltihabı nekrotik proseslərinə həsr olunur. Daha doğrusu biz bugün follikulit, furunkul, karbunkul, qızıl yel, erizploid, limfadenit, filibit, tromboflibit xəstəliklərini araşdıracağıq. Hər şeydən əvvəl İlk növbədə follikulit haqqında danışmaq istəyirəm. Follikulit bir tük kisəciyinin ətraf toxumları iltihaba o qədər də cəlb etməyən iltihabına deyirlər. Demək, əsasən törədicisi qızılı stafilokoklardır. Belə ki, infeksiya tük kisəciyinə daxil olduğuda onun mötəviyyatının xaric olması çətinləşir, nəticədə iltihab yaranır. Əgər proses yalnız tük kisəciyin boynu ilə məhdudlaşırsa, buna osteofollikulit deyirlər. Kimdə inkişaf edir bu xəstəlik? Əsasən, demək, ümumi zəifliyi olan adamlar, ümumi soyqulama keçirmiş adamlar, şəkərli diabeti olan, A vitaminozu olan, iri həcimli cərrahi əməliyyatlardan sonra üzülmüş xəstələr, hormonal və hormonal pozğunluğu olan adamlar, A vitaminozu olan adamlar və s. Demək, xəstəliyin necə başlayır? Xəstəlik tük kisəciyinin bir tükün ətrafında, dəri üzərində pustul əmələ gəlir, həmin tükün ətrafında. Dəri şişir, qızarır, sonra dəri nazilir və onun altında irin yığışır. Sonra isə bir neçə gündən sonra həmin irin, demək, deşilir, irində qızı qırmızı dəri görünür və bir neçə gündən sonra tünd cəhrayı rəng alır və bir müddətdən sonra isə sağalma başa çatır. Demək, bir çox zaman follikul tək rast gəlməyinə baxmayaraq, həm də bəzən çoxlu sayda follikullara bir yer rast gəlmək olur. Əgər follikullar çox saylıdırsa, məsələn, əsasən özdə bu başın tüklü hissəsində, kürəkdə əgər tük çoxdursa, həmin nahiyyələrdə əmələ gəlir. Bəzən görsən, bu follikullar birləşir, bir böyük infiltrat əmələ gətirir, irinlədikdə filigmonaya çevrilir və məsələ, belə xəstələrdə müalicə, demək, flegmona, cərrahi umum prinsiplərə əsasən flegmona kimi müalicə olunur. Ağırlaşmamış follikulitlərdə müalicə nədən ibarətdir? Follikulitlərin yerləşdiyi nahiyyə tüklərdən azad edilir, yəni qırxılır. Sonra isə o irinciklər iynə ilə ehtiyatla deşilərək, sonra onun dibinə 10%-li yosep, hidrogen peroksid ilə yuyula bilər. Sonra brilliant yaşılı ilə, 10%-li yosep ilə, metilin abısı ilə işlənə bilər. Follikulitlər zamanı çimmək və yaş vannaların qəbulu qadağan edilir. Əgər follikulit xəstəliyi xroniki forma alırsa, belə xəstələrdə antibiotiklərlə müalicəyə keçilir. Bundan əlavə stafilokok fagları, stafilokok immunoglobulini vurulur xəstələrə, elektroforez, ultrabənövşə şüa ilə şualandırma, autotematerapiya da aparıla bilər. Vitamin terapiya aparmaq da məsləhət görülür. Digər bir xəstəlik, demək, furunkul xəstəliyidir. Buna el dilində çiban da deyirlər. Demək, çiban bir tük kisəsinin və onu əhatə edən pivəsi və ətraf toxumaların kəskin irinli nekrotik iltihabına deyirlər. Törədicisi əsasən qızılı stafilokoklordur. Ən çox harda rast gəlir? Boyun nahiyəsində, əlin arxa səthində, sifətdə, saitdə və sarğı nahiyələrində. Kimdə rast gəlinir? Şəxsi gigiyena qaydalarına o qədər riayət eləməyən adamlarda, şəhərli diabeti olan adamlarda, A vitaminizli olan adamlarda, bayaqları söylədiyim
Demek o umumi bədən zəifliyi, immuniteti aşağı olan insanlarda bu daha tez-tez rast gəlinir. Qadınlarda nisbətən kişilərdə bu xəstəliyə 10 dəfədən çox rast gəlinir. Nisbətən, çünki qadınlar irinli iltihabı xəstəliklərə kişilərə nisbətən dözümlüdürlər. Xəstəlik necə başlayır? Dəri üzərində bir pustul əmələ gəlir. Sonra infeksiya tük kisəsinin dərinin məməcikli qatına keçərək infiltrat əmələ gətirir. Həmin infiltratın mərkəzində bir neçə gündən sonra irinli nekrotik ocaq əmələ gəlir və get-gedə irinli nekroz sahələri böyüyür və təxminən bir həftə 10 gün müddətində həmin çiban deşilir və oradan xeyli irin və nekrotik kütlə xaric olmağa başlayır. Siz bu şəkildə onu görürsünüz. Məsələn, bu şəkildə artıq dolmuşdur, o boşalmağa az qalıb. Bu xəstədə isə irin çiban deşilib və irin xaric olub, ancaq o qalan onun özəyini görürsünüz. Xəstələrin çiban zamanı ümumi vəziyyəti o qədər də pozulmur. Nisbətən ümumi zəiflik, hərarətin çox zəif yüksəlməsi və qanda leykositoz və mülayim eritrositlərin çökmə sürəti artması qeyd olunur. Lakin əgər proses xəstənin üzündədirsə, üst dudağındadırsa, burnundadırsa, onda çox ağır gedir və ağırlığından əlavə də bu xəstələrdə çox ciddi ağırlaşmalar baş verə bilər. Məsələn, irinli meningit, beyin vena damarlarının septiki trombozu, beyin absesi. Bu kimi ağırlaşmalar zamanı hətta ölüm faizi 60-100% belə çata bilir. Sifətdə olan çibanların müalicəsi hökmən stasionar şəraitdə aparılır və qəti şəkildə üzdə olan çibanın sıxılması, əzilməsi qadağandır. Çünki o yanaşı zonalarda, ətraf zonada olan venalarda çox zaman trombofilbit inkişaf etdiyinə görə və bu tromblar da mikroblarla infeksiyalaşdığına görə onu sıxdıqda həmin venalar qopur venanın damarından və miqrasiya edir bədənin ayrı yerlərinə və ən çox, ən qorxulusu da odur ki, beynə miqrasiya etdiyidə bayaq sadaladığım ağırlaşmalar baş verə bilir. Odur ki, üzdə sifətdə olan frunkulu əzmək, əlləmək, qaşımaq və sıxmaq qəti qadağandır. Frunkul bir ədəd deyil, bir neçə dənə rast gəlirsə buna frunkulyoz deyirlər. Bunlar yerli və ümumi ola bilər. Yerli frunkulyoz odur ki, bədənin məhdud bir nahiyəsində bir neçə frunkul olur. Ümumi frunkulyoz odur ki, bədənin ayrı-ayrı nahiyələrində çoxlu frunkullar olur. Və təbii ki, frunkulyoz frunkula nisbətən daha ağır kliniki əlamətlərlə gedir və ağır kliniki əlamətə gedişə malikdir. Ağırlaşmalarına limfangit, abses, flegmona, kəskin trombofilibit, sepsis və irinli meningit və digər bayaq sadaladığım ağırlaşmaları göstərmək olar. Əgər frunkul yüksək temperaturla müşahidə olunursa, temperatur düşmürsə, çoxlu tərləmə varsa, qaraciyər böyüyürsə, dalaq böyüyürsə, huşun pozulması, sayıqlama və s. baş verirsə, belə olan hallarda xəstədə sepsisdən şübhələnmək lazımdır. Frunkulun müalicəsindən danışdıqda hər şeydən əvvəl qeyd etdiyim kimi sifətdə olan frunkul zamanı xəstə hökmən stasionara yerləşdirilir. Və bu adama danışmaq, çox çeynəmə hərəkətləri etmək, bərk xörəklər yemək qadağan edilir. Amma digər bədən nahiyəsində yerləşən frunkul zamanı xəstənin müalicəsi ev şəraitində, ambulator şəraitdə də aparıla bilər. Demək, ağırlaşmamış frunkulun balap başlanğıc stadiyasında frunkulun müalicəsi nədən ibarətdir? 2%-li, məsələn,
Yosef'le 10 faizli, Yosef'le 2 faizli salisil spiritiyle, 70 dereceli etil spiritiyle, brilliant yaşılığıyla, metilen abasıyla onun işlenmesi, fizyoterapi prosedürlerden ultra yüksek tezlikli ceryan, quru, isti terapiyalar, lazer terapiyası, antibiyotik navakayın blokadası aparılabilir. Qeyd etməliyəm, yenə təkrarlayam, bu ancaq başlanğıc stadiyada, ilk saatlarda ola bilər. Əgər frunkul infiltrat stadiyasına daxil olursa, belə hallarda bu xəstələrin müalicəsi zamanı qəti şəkildə isidici və yaş komplekslər məsləhət görülmür. Frunkulun özəyinin tez yetişməsi və onun deşilməsi üçün nekroz olan yerə məsələn sarsir kristalları qoyula bilər. Bundan əlavə Vişnevski məlhəmi tətbiq oluna bilər. Və çiban deşilib təmizlətdikdən sonra əgər bu şəkildə gördüyünüz kimi özəy xaric olmursa, onda o bariyeri pozmadan ehtiyatla sıxıcı, arterial sıxıcı ilə o həmin o özəyi oradan kənar edib, yuyub, təmizləyib, sonra isə məlhəmli sarğılar qoymaq olar. Məsələn, məlhəmli sarğı da qoymaq olar, hipertonik duz məhlullu sarğı da qoymaq olar, sonra Vişnevski məlhəmi ilə də sarğı qoymaq olar. Əgər frunkul absesslə ağırlaşırsa, bu zaman cərrahi müdaxilə tətbiq olunur. Cərrahi müdaxilənin də məqzunla ibarət ki, absess həmin irinləmiş frunkul, yəni absessə çevrilmiş frunkul yarılır, yuyulur, təmizlənir və yer rejim bıraxıcı və yaxud da piltə saxlanılmaqla sarğı qoyulur. Ümumi müalicə nədən ibarətdir? Antibiotika terapiya, dezinfeksiyon terapiya. Əgər xəstələrdə frunkulyoz tez-tez baş verirsə, onda belə xəstələr hökmən gizli xəstəlik ola bilər, onlarda şəkər xəstəliyi olsun, digər avitaminoz və digər xəstəliklər olsun, onlar aşkarlanıb müalicə olunmalıdır. Bundan əvvəl əlavə xəstəyə staflokok əleyhinə anatoksin, staflokok immunoglobulini, staflokok fağı vurula bilər, ultra bənövşəyə şua ilə qanın şualandırılması aparıla bilər, sonra autohematoterapiya oluna bilər və bu müalicə tədbirləri bəzən bir çox hallarda yaxşı nəticələr verə bilir. Yəni, frunkulyozun təzədən inkişaf etməməsi üçün çox zaman yaxşı nəticə vermiş olur. Digər bir xəstəlik kör çıban adlanır. Buna frunkulyoz karbunkul da deyirlər. Karbunkul, diqqətlə qulaq asın, karbunkul frunkuldan fərqli olaraq bir neçə tük kisəciyinin, pi vəzilərinin və ətraf toxumanın demək, kəskin irinli nekrotik iltihabıdır. Törədicisi əsasən qızılı staflokoklardır. Az halda staflokok, streptokok kombinasiyasına da rast gəlmək olur. Ən çox bu şəkərli diabetli xəstələrdə rast gəlir. Bədən müqaviməti aşağı olan, A vitaminozu olan, böyük onkoloji xəstəliklər keçirmiş xəstələrdə bu tez-tez rast gəlinir və ən çoxu da demək, boyunun arxa səthində, kürək nahiyəsində, sonra bel və sarğı nahiyələrində bu tez-tez rast gəlinir bu xəstəliyə. Xəstəlik necə başlayır? Dəri üzərində, burada görürsünüz, demək, dəri üzərində ilk əvvəllər bir neçə tük kisəciyinin yerləşdiyi nahiyədə bir infiltrat inkişaf edir. Bu zaman onun gözü olmur çibandakı kimi. Və bu infiltrat, bunlar həmin o tük kisəciklərinin iltihabı prosesləri bir-birilə birləşərək, demək, 6-10 cm bəzən də böyük bir ölçüdə infiltrat əmələ gətirirlər. İnfiltrat böyüdükcə get-gedə çox bərkləşir, sonra tünd göy rəng alır, dəri üzərində ətrafdakı dəri hiperemiyalaşır, çox ağrılı olur, toxunmaq olmur həmin infiltrata və bir neçə gündən sonra, təxminən 3-5 gündən, bəzən də bir həftədən sonra həmin o infiltrat üzərindəki dəri deşilir və oradan irinlə birlikdə nekrotik toxumalar
xaric olmağa başlayır. Bir neçə də yerdən deşiklər əmələ gəlir. Elə neçə dənə tük kisəciyi iltihaba prosesə cəlb olunursa, təxminən elə o həmin tük kisəciklərindən də irinli nekrotik toxumalar başlayır axmağa. Buna xəlli bir simptomu da deyirlər. Karbonkulda ümumi əlamətlər çox ağır olur. Bədən temperaturu 39-40 dərəcə, bəzən 41 dərəcəyə qədər yüksələ bilir. Xəstələrdə üşütmə, titrətmə, sayğılama, iştahsızlığı, ürək bulanma. Demək olar ki, intoksikasiyanın bütün əlamətləri olur. Qanın ümumi analizində yüksək leykositoz, eritrositlərin çökmə sürətinin kəskin artması və qan leykoformulanın sola meyilliyi müşahidə olunur. Xəstələrdə əgər karbonkul sifətdə olarsa, bunun gedişatı həddindən artıq çox ağır olur. Bəzən bu sifətdə olan karbonkullar irinli meningit və mağaralı boşluğun trombozu ilə də ağırlaşma verə bilirlər. Başqa nahiyələrdə yerləşən karbonkullar çox zaman limfangit, limfadenitlə və trombofilibitlə ağırlaşa bilirlər. Bəzən isə daha geniş sahələrə yayılaraq flegmoniyaya keçirlər və xəstənin vəziyyəti çox ağırlaşdırırlar. Əgər xəstədə həddindən artıq ciddi intoksikos əlamətlər varsa, temperatur düşmürsə, çoxlu tərləmə varsa, qaraciyər xüsusilə də dalaq böyüyürsə, onda sepsisdən də şübhələnmək lazımdır. Karbonkulun müalicəsi yerli və ümumi olmaqla aparılır. Yerli olaraq müalicə başlanğıc stadiyada ancaq isidici prosedurlar, spirt, betadin və ultra yüksək tezlikli cərəyanlardan istifadə etməklə prosesin ilk saatlarda geri sorulmasına çalışılır. Çox zaman buna nail olmaq olmur. Əgər proses irəliyə inkişaf edirsə, onda cərrahi müalicə qaçılmaz sayılır. Yerli olaraq cərrahi müalicə nədən ibarətdir? Bu xəstələrdə demək ya haçvari pilus şəklində ya da haçvari sarğı kəsi aparılır və kəsi geniş açılmalıdır. Çox yanlış fikirdir ki, şəkərli diabeti olan xəstələrdə bu kəsi böyük aparmaq olmaz. Çünki bu xəstələrin çoxunda elə karbonkulu xəstələrin çoxu şəkərli diabeti də yanaşı olaraq şəkərli diabetdən də əziyyət çəkirlər. Bəzən görsən ki, o kəsiyi balaca aparırlar. Çox yanlışdır bu. Geniş kəsiklər aparılmalıdır. Baxa, gördüyünüz o dilimləri yuxarı qaldırmaq lazımdır. Onun altını qayçı ilə demək sağlam toxumaya qədər o bütün irinləmiş nekrotik toxumaların hamısını kəsib götürmək lazımdır. Sonra hemostaz apardıqdan sonra həmin nahiyə o yuva, təxminən yumruqdan da böyük bir boşluq əmələ gəlir. Ora 3%-li hidrogen peroksid, dioksidin məhlulu ilə yuyulur, furasilinlə yuyulur və ora hipertonik duz məhlullu sarğılarla, tamponlarla çox boş şəkildə doldurulur. Ümumi müalicə demək, əgər karbonkul sifətdədirsə, ümumiyyətlə bu karbonkullu xəstələr hamısı stasionar şəraitində müalicə olunmalıdırlar. Əgər onun sifətindədirsə karbonkul, bu həddindən artıq ağır keçirdir xəstələr. Bu ağırlaşmalar çox ola bilər. Belə ki, bu xəstələrdə yerli müalicə zamanı kəsi apararkən bayaq dediyimiz kəsilərdən istifadə olunmur. Əsas üst sinirinin şaxələrinin gedişi nəzərə alınmaqla bu xəstələrdə kəsiklər aparılır. Ümumi müalicə, antibiotika terapiya, sonra infüzyon dezintoksikasyon terapiya, sonra proses tez-tez baş verdikdə belə xəstələrdə hökmən yoxlanmalıdır. Şəkər xəstəliyinin olub-olmaması, avitaminozun olub-olmaması və belə xəstələrə də demək stafilokok əleyhinə immunoglobulinlər, anatoksinlər, faqlar və s. təyin olunur.
bədən müqavimətini yüksəltmək üçün autohemoterapiyadan da istifadə oluna bilər. Digər bir xəstəlik qızıl yeldir. Qızıl yel, bunu onu siz indi görürsünüz, qızıl yel. Qızıl yel xəstəliyi xüsusi dərinin və selikli qışaların kəskin siroz irinli iltihabıdır. Bu xəstəlik infeksiyon xəstəliklərə aiddir. İnkubasyon dövrü bir neçə saatdan tutmuş bir neçə gün davam edə bilir. Proses əsasən aşağı ətraflarda 60-70% halda rast gəlinir. Bundan əlavə sifətdə 20-30%, qalan hallarda isə bədənin başqa nahiyələrində buna rast gəlmək olur. Bunun törədiciləri betohemolitik streptokoklardır. Əsasən kontakt yolu ilə xəstəliyə yoluxurlar xəstələr. Çox güclü kontagioz xəstəlikdir bu. Bəzən limfagen, hematogen yolla ya da yoluxmaya rast gəlinir, amma bu çox az halda baş verir. Demək, infeksiya daxil olan nahiyədə streptokoklar siroz iltihab törədirlər. Burada güclü eksudasiya baş verir. Demək, dərinin torlu qışası zədələnir və xəstəliyin birinci ən üst forması olan eritematoz forması inkişaf eləyir. Qızıl yel inkişaf elədikcə demək dərinin epidermis qatı zədələnir. Nəticədə bullolar əmələ gəlir. Bu bulloz formanın inkişafını göstərir. Demək bulloz formanın inkişafı zamanı suluqlar əmələ gəlir. Suluqların içərisində bəzən siroz, hemorrajik, bəzən də irinli möhtəviyyət olur. Proses daha dərinə inkişaf edirsə, dərəaltı toxuma prosesə cəlb olunur və dərəaltı toxuma irinləyərək flegmonoz formaya çevrilir və həmən nahiyədə çox zaman limfa damarları, arterial damarlar, venoz damarlar tutulduğuna görə nekrotik proseslər başlayır və nekrotik forma inkişaf edir. Qızıl yelin klinikası. Deməliyəm ki, qızıl yelin klinikası ümumi əlamətləri həmişə yerli əlamətləri bir neçə saat, bəzən bir neçə gün qabaqlayır. Qəflətən xəstələrdə 38-41 dərəcə temperatur başlayır. Üşütmə, titrətmə, ürək döyünməsi, böyrək və qaraciyərin funksiyasının pozulması əlamətləri, dalağın böyüməsi, yüksək oyanıqlıq və s. baş verir. İlk saatlarda xəstədə nə baş verdiyini anlamaq olmur. Lakin elə bil birinci sutkanın sonuna doğru həmin o qızıl yel əmələ gələn nahiyədə və onun məhəlli regional limfa düyünləri böyüyür, ağırlı olur və sonra isə yerli əlamətlər üzə çıxmağa başlayır. İlk əvvəl eritematoz forma yaranır. İlk eritematoz forma alov dilimini xatırlayır. Qıpqırmızı rəngdə olur. Dəri şişir. Dərinə elə bir reliefi biraz qalxır o bir sahələrdən. Sonra sağlam toxumadan kəskin sərhədi ilə fərqlənir. Bu onun xarakteri xüsusiyyətlərindən biridir. Və eritematoz forma getdikcə bulloz formaya keçir. Bu təxminən 7-14 gün bulloz forma davam edə bilər. Sonra filigmanoz və nekrotik formalar inkişaf edə bilər. Nekrotik formalar əsasən üzülmüş, zəifləmiş, qoca yaşlı şəxslərdə daha tez-tez rast gəlinir. Bu formalardan başqa qızıl yelin digər bir forması da var. Sürünən və ya miqrasiya edən forma. Sürünən və ya miqrasiya edən forma sürünən forma odur ki, qızıl yelin həmin o prosesə cəlb olunmuş yeri get-gedə öz qonşuluqdakı nahiyələri də əhatə eləyir. Amma miqrasiya nə odur ki, məsələn, ayağındadırsa birdən əlində, qolunda, sifətində yararır. Bu miqrasiyadan formadır. Ağırlaşmaları, demək, flegmonoz formada vətər və oynaqlara yayılan zaman irinli tendovaginit, irinli artrit yarada bilərlər. Bundan əlavə qızıl yel limfangayit, limfadenit və tromboflebitlə ağırlaşır. Bəzi hallarda isə dediyim kimi sepsisə də keçə bilir. Qızıl yel ümumiyyətlə limfa damarlarını zədələyir və onların keçiriciliyini pozur.
Və bu residivliyə meyilli xəstəlik olduğuna görə bir neçə dəfə residiv verdikdən sonra həmin ayaqda limfostaz inkişaf edir və bu proses davam etdikcə, tez-tez residiv verdikcə və bu xəstələrdə ən ağır xəstəliklərdən biri olan fil ayaqlılığa belə gətirib çıxara bilər. Qızıl yelin müalicəsi ümumi və yerli olaraq aparılır. Hər şeydən əvvəl qızıl yelin eritematoz və qismən də bulloz formasında islatma, yaş, kompreslər, islatma sarğıları və məlhəmlər qadağandır. Bunlara ancaq yerli olaraq quru sarğılar, rengen terapiyası, ultra yüksək tezlikli cəri, ultra bənəfşəyi şualarla şualandırmaq, rengen terapiyası ilə şualandırmaq imkan varsa aparılır. Bulloz formada, demək, quru sarğılar qoyulur. Bulloz formada həmin suluqlar deşilir, irin oradan şprislə çəkilir. Sonra isə ora sintomisin emulsiyası ilə sarğı qoyulur. Qalan nahiyələrə isə quruq sarğılar qoyulur. Xəstəliyin fleqmanoz və nekrotik formalarında müalicə ümumi cərrahi qanunlara uyğun olaraq aparılır. Demək ki, ümumi müalicə nədən ibarətdir? Ümumi müalicə birinci antibiotika terapiya. Burada seçim antibiotikləri demək penisilin qrupuna aid olan yarım sintetik geniş spektrli antibiotiklərdən ampisilin təyin olunur. Gündə hardasa 4 qrama qədər, 1 qramdan gündə 3 dəfə, 4 dəfə. Sonra əgər vəziyyət daha ağırdırsa, onda 2-ci, 3-cü nəsil sefalosporinlər də tətbiq oluna bilər. Bundan əlavə dezintoksikasyon terapiya, yəni infüzyon mayələrin köçürülməsi, desensibilizə edici terapiya. Əgər hemorragiyalar varsa, onda vitamin C, C, vitamin K vermək olar. Residivlərin demək profilaktikası üçün, xəstəliyin təkrarlanmaması üçün stafilokok əleyhinə, streptokok əleyhinə immunoqlobulinlər, sonra limfatrop, limfaqovucu dərmanların verilməsi və penisilin qrupunda olan antibiotiklərin tətbiqi, ultra bənəfşəyi və lazer şüaları ilə qanın şualandırılması və s. aparıla bilər. Digər bir xəstəliklərdən biri erizoploiddir. Erizoploid dərinin bütün qatlarının iltihabı ilə xarakterizə olunan infeksiyon xəstəlikdir. Bu da yüksək kontagiozluğa malik olan xəstəlikdir. Bunun başqa adı donuz məxmərəyi və yaxud da buna sürünən eritemada deyirlər, yaxud donuz qızıl yeldə deyirlər və törədisi qram müsbət donuz qızıl yeli çöpləridir. Bunun inkubasyon dövrü təxminən 3-7 gündür. Əsasən kimdə rast gəlir? Bu balıq konserv sənayesi ilə məşğul olan adamlarda, qəssablarda və ev xanımlarında rast gəlir və ev xanımlarda əsasən çox zaman demək, əl barmaqlarında bu xəstəliyə rast gəlir. Xəstəliyin kliniki gedişatı necə meydana çıxır? Demək, əl barmaqların yan səhətində bir qırmızı ləkə əmələ gəlir, sonra şişir. Bax, o şəkili sizə göstərmək istəyirəm. Şişir. Sonra və bütün dərinin bütün qatlarını əhatə eləyir və görürsüz, dərinin sağlam dəridən o kəskin sərhədli ilə belə fərqlənir. Və demək, 2-3 bir neçə gündən sonra şişkinlik artır, qızartı artır və 2-3 həftədən sonra proses geriyə doğru inkişaf edir. Amma kliniki əlamətlər çox qədər də xəstənin ümumi halı pozulmur. Yalnız yerli olaraq xəstələrdə demək qaşınma olur, ağrı o qədər müşahidə edilmir. Elə bu əlamətlər də onu dolamadan, barmağın dolamasından, qızıl yelindən və limfangitlərdən fərqləndirir. Müalicəsi nədən ibarətdir? Müalicəsi burada benzilin qrupundan olan benzil, penisilin, natrium, ampisilin, sonra eritromisin, levomisetin, tetrasklin və s. və bu kimi antibiotiklər tətbiq olunur. Navokain antibiotik blokadası aparıla bilər barmaqlarda. Sonra ultra bənəfşəyi şua, rentgen şuası verilir. Yaş sarğılar qəti, məlhəmli sarğılar qəti qadağan edilir. Profilaktikası həmin bayaqlar yuxarı sadaladığım sahələrdə çalışan insanlarda
Demek barmağları həmin infeksiyadan korumak için əlcəklərin geyilməsi tövsiyə olunur. Digər bir xəstəliklərdən biri, demək, bugünkü mövzumuza aid olan xəstəliklərdən biri limfadenitdir. Limfadenit, yəni limfa düyünlərinin iltihabı xəstəliyi. Limfadenit adətən özü birinci olaraq çox az halda rast gəlinir. Adətən o, hansısa xəstəliyin ağırlaşması kimi meydana çıxır. Bax, bayaqdan mən sadalayıram. Frunkol, karbonkol, qızıl yel, bunların ağırlaşması kimi dəfələrlə göstərmişəm yerli regional limfa düyünlərinin iltihaba uğramasını. Bir çox xəstəliklər var ki, məsələn, vərəm xəstəliyidir, aktinomikozdur, tuleremiyidir. Bu xəstəliklərdə də limfa düyünlərinin böyüməsi müşahidə olunur. Limfa düyünlərinə mikropların düşməsi, irintörədici mikropların düşməsi ilkin ocaqdan limfa yolları vasitəsilə olur. Hematogen və kontakt yolu ilə də limfa düyünlərinin irinləməsi halı mümkündür, lakin bu çox az halda buna rast gəlinir. Əgər limfa düyünü infeksiyalaşıbsa, bu bir neçə mərhələdən keçir. Yəni, siroz, hemorrajik, fibrinoz, irinli və çürüntülü limfadenitlərə rast gəlinir. Əgər proses siroz mərhələdədirsə, çox zaman limfa düyünü üzərində şişkinliyi az olur, qızartı olmur, ağrı o qədər də olmur. Amma limfa düyünü irinlədikdə, həmin limfa düyünü kəskin şəkildə böyüyür, üzərindəki limfa dəri qızarır və ağrılı olur. Və bəzən görsən ki, irinli proses həmin regional limfa düyünlərinin bir neçəsini əhatə eləyir və irinləyir və dəri altında böyük bir sahədə irinləmiş zonada fluktuasiya əllənir. Dərini o deşib çölə axan zaman demək adenoflegmona inkişaf eləyir. Əgər həmin limfatik düyünlərin irinləməsi, daha doğrusu törədiciləri çürüntülü infeksiyadırsa, dəri altında kriptasiya da əllənir. Bu orada demək, irinli prosesin inkişafı nəticəsində eyni zamanda havanın da əmələ gəlməsinin nəticəsində baş verir. Əgər limfadenit limfa düyünü irinləyib deşilən zaman o peritonarxaz sahiyə və yaxud da divar aralığına, biz sonra yəni boş birləşdirici toxuma sahələrinə açılırsa irin və bunların da həmin sahələrin demək, flegmonası inkişaf edir ki, bu da çox ciddi ağırlaşmalar sayılmalıdır. Müalicəsi başlanğıc stadiyalarda konservativdir. Yəni, sakitlik, antibiotika terapiya, ultra yüksək tezliyi cəriyanların verilməsi və s. İrinlədikdə isə ümumi qaydalar üzrə irinlik açılır, yuyulur və drenaj olunur. Digər bir öyrənəcəyimiz xəstəlik demək, tromboflebit xəstəliyidir. Bu xəstəliyi araşdırmamışdan əvvəl gəlin 3 terminin bir-birindən fərqləndirək. Tromboflebit damarın iltihaba cəlb olunması ilə eyni zamanda mənfəzində trombun əmələ gəlməsini göstərir. Flebit isə damar divarı prosesə cəlb olunur, iltihabı prosesə, lakin tromb əmələ gəlmir mənfəzində. Flebotromboz, infeksiya cəlb olunmamış venoz damarda trombun əmələ gəlməsi deməkdir. Tromboflebit adətən qonşu orqanlarda olan irinli iltihabı proses zamanı damarların divarına birbaşa infeksiyanın keçməsi nəticəsində baş verir. Limfagen və hematogen yollarına, uzaq nahiyələrdən damarın divarına infeksiyanın daşınması halı çox nadir hallarda ola bilər. Aseptik flebit haqqında da danışmaq lazımdır. Aseptik flebit
damar mənfəzində, vena damarında infüzyon, dezinfeksiyon, terapi aparmaq üçün və yaxud da qan və qan əvəzəcilər köçürmək üçün uzun müddət vazafiksi və ya damar katetrini saxladıqda və belə aseptik iltab, venanın aseptik iltablaşmasına rast gəlmək olur. Tromboflebitin üçün inkişafı, tromboflebitin inkişafı üçün bir neçə lazımı şərt lazımdır. Tromboflebit hər bir venada inkişaf, hər bir orqanizmdə inkişaf eləmir. Hansı şərtlərdir bunlar? Qan axınının zəifləməsi, qanın reologiyasının qatılaşmağa doğru dəyişməsi, damar divarının zədələnməsi, insanda sinir trofik endokrin pozulmalarının və ya allergiya meyilliyin olması, infeksiyanın olması. Tromboflebit ən çox hansı insanlarda inkişaf edir? Hansı xəstələrdə? Tromboflebit ən çoxu inkişaf edir aşağı ətraf səhti venalarının varikoz genəlməsi olan xəstələrdə bir. İkinci ən çox inkişaf edir babasili olan adamlar. Bir də görsən, babasil venalarının tromboflebitlə ağırlaşması baş verir. Və bu da çox ciddi ağırlaşmadır babasil xəstəliyi zamanı. Sonra kiçik çanaq, bilirsiniz ki, kiçik çanağın dibi venos kələfdir. Kələf, vena damarları orada magistral o qədər də xarakter daşımır. Dibi tor şəklində vena damarlarından ibarətdir və məsələn, böyük həcimli travmatik, kiçik çanada böyük həcimli travmatik cərrahi əməliyyatlardan sonra həmin venaların tromboflebitinin inkişafına bəzən rast gəlinir. Özdə bunun nəticəsi çox zaman yaxşı olmur. Çox ciddi ağırlaşma sayılır. Məsələn, uşaqlığın bədxəstəli şişinə görə vertem əməliyyatı aparılır. Bu çox böyük əməliyyatdır, travmatik əməliyyatdır. Bu xəstələrdən sonra, bu əməliyyatlardan sonra belə xəstələrdə demək, çanaq venalarının tromboflebiti çox zaman inkişaf edə bilir. Və bayaq sadaladığım kimi, məsələn, veniyə kateter qoyulur, uzun müddət buradan qatı məhlullar köçürülür və bu qatı məhlullar vena davarında aseptik iltihab törədirlər. Və sonra ora tromblar əmələ gəlib yapışır və tromboflebit inkişaf edir. Odur ki, elə yeri gəlmişkən deyim, belə uzun müddət əgər xəstə infüzyon terapiya alacaqdırsa, onda magistral venalardan biri, məsələn, körpüzəaltı venanı katetrizasiya etmək lazımdır və ona qulluq lazımdır. Yəni, hər dəfə infüzyon terapiya aparılıb qutardığından sonra o həmin katetr yuyulmalıdır. Tromboflebit venanın daxili qatından inkişaf edərsə, buna endoflebit, xarici qatından inkişaf edərsə periflebit və bütün qatlardan inkişaf edərsə, bütün qatlar prosesə cəlb olarsa, bu panflebit adlanır. Endoflebit zamanı endotel qışa polimorf növəli leykositlərlə infiltrasiya olur. İltablaşmış nahiyyə tromb, elə iltihablaşmış nahiyyə dərhal tromb yapışır. Orada tromb əmələ gəlir, tromb kütləsi əmələ gəlir. Də ancaq damarın xarici o qatı, adventisial qatı intakt qalır. Periflebit zamanı isə o damarın divarına iltihab proses xaricdən qoşulur. Məsələn, tutaq ki, yəni qonşuluqda karbon xu xəstəliyi var. Oradan keçən venanın divarı prosesə cəlb olunur. İlk növbədə demək, həmin damarı qidalandıran vazovazorum damarları tromboza uğrayır və nəticədə damarın həmin nahiyəsində işemiya yaranır və trofiki pozğunluqlar başlayır və tromboflebit inkişaf edir. Əgər o damarın mənfəzindəki tromblar infeksiyalaşırsa, həmin damar və həmin o tromb kütlələri qopub bədənə yayıldığında çox ciddi ağırlaşmalara səbəb ola bilər. Məsələn, septiki sepsisə səbəb ola bilər. Səbəb ola bilərlər. Tromboflebit xəstəliyinin demək, xəstəlik başa çatdıqdan sonra
damarın divarında və ətraf toxumlarda sklerozlaşma baş verir. Ancaq damarın keçiriciliyinin necə olacağı aslıdır. Həmin trop damarın divarını nə qədər obturasiya eləyir. Əgər damarın divarı tam tutulmayıbsa, onda müalicədən sonra bu damarlarda, venalarda keçiriciliyi saxlanılır. Xeyr, damar əgər tamamilə tutulubsa, müalicədən sonra ola bilər ki, damar keçiriciliyi pozulsun və demək və yaxud da damar keçiriciliyi tam tutubsa, damar keçiriciliyi tam heç bərpa olmasın, tamamilə obturasiya olsun, geçsin və yaxud da ola bilər ki, hissəvi olaraq bərpa olunsun. Bu səhti və dərin və əvvəlcə səhti venanı araşdıraq. Səhti venaların tromboflebiti zamanı hansı kliniki əlamətləri biz müşahidə edirik? Birinci baş şəkildə gördüyünüz kimi həmin o burada böyük dərəaltı gizli venanın, vena safena magna'nın kəskin tromboflebiti görürük biz. Belə olan halda yerli olaraq həmin damar boyu qızartı, sonra ətraf toxumalarda şişkinlik olur, əllədikdə çox ağırlı olur. Əgər içərisi tromla, çoxlu tromla tutulubsa, biz onu həmin tromları bəzən mıncıq kimi əlləyə də bilirik. Bədənin ümumi əlamətlərdən isə yüksək temperatur, hərarətin artması və ümumi intoksikasiya əlamətləri olur. Dərin venaların, məsələn, budun dərin venasının trombozu zamanı birdən-birə kəskin ağrı ilə ətrafda kəskin ağrı başlayır, ətraf şişir və xəstələrdə demək dərin venaların kompensator olaraq genişlənməsi baş verə bilir. Belə hal, yəni dərin venaların kəskin tromboflebiti daha ağır klinika ilə özünü biruzə verir ilk saatlardan. Burada müalicə nədən ibarətdir? Hər iki halda həm dərin, həm səhti venaların kəskin tromboflebiti zamanı ayağa yuxarı vəziyyət verilir, xəstə yataq rejiminə salınır, ayağa yuxarı vəziyyət verilir, hətta böyle şinasının üstünə də qoymaq olar ayağı. Sonra səhti venaların trombozunda ayağı tövlükdə Vişnevski məlhəmi ilə sarğı eləmək olar. Bundan əlavə heparin mazı, sonra lioton gel istifadə eləmək olar. Damar daxilinə hökmən antibiotika terapiya başlanılır. Bundan əlavə xəstəyə qanın reologiyasını yaxşılaşdıran dərmanlar, məsələn, reopoliqlikin, reosarbilag, qanı durlaşdıran dərmanlardan aspirin, aspirin kardio, kardiomagnil, rutozid, fenilbutazon, spazmolitiklər, detralex, sonra kleksan, fraksparin, qeyri-steroid iltihab əleyhinə olan dərmanlar və ümumiyyətlə infüzyon dezintoksikasyon terapiya aparılır. Dərin venaların trombozu zamanı da demək olar ki, oxşar müalicə aparılır. Lakin burada hökmən müalicə qanın ümumi analizinə nəzarət etməklə və koaqulogrammanı, qanın laxtalanma sistemini da dinamiki olaraq nəzarətdə saxlamaqla həmin qan durlaşdırıcı dərmanların, trombəridici dərmanların istifadəsi demək aparılır. Cərrahi müalicə nə vaxt tətbiq olunur? Səhti demək venaların kəskin tromboflebiti zamanı konkret olaraq aşağı ətrafın böyük dərəaltı gizli venasının kəskin tromboflebiti zamanı cərrahi əməliyyat o zaman aparılır ki, tromb dərin venanın, səhti venanın dərin vena açılan yerində daha yaxın yerləşir və onun, yəni dərin venaya düşmə ehtimalı böyük olduğu hallarda açılan yerində səhti vena bağlanır. Yəni venanın bu qasıb uçuşundan təxminən 3-4 cm aşağıda səhti böyük dərəaltı vena safena magnanın və budun dərin venasına, bud venasına açılan yerində tikilib bağlanır. Əgər vena irinləyirsə, onda dəri üzərində kəsi aparılır, irinləmiş vena üzərində və o tamamilə
o irinləmiş vena kəsilib çıxarılır, yuyulur, təmizlənir və həmin nahiyə drenaj olunur və ümumi qaydada müalicə davam etdirilir. Bugünkü söhbətimiz bu qədər. Çox sağ olun. Hamınıza can sağlığı və xoşbəxtlik arzulayıram.